Selamun Aleyküm ve Rahmetullah. Son vaxtlar sosial şəbəkələrdə görürük ki, ateistlər dinə qarşı söhbət edəndə çox vaxtı Big Bang nəzəriyyəsini hallandırırlar. Deyirlər, 13 milyard 700 milyon il bundan qabaq kainatda böyük bir partlayış baş verib, ondan sonra bu dünya bu gördüyümüz surətə gəlib. Və kənardan başqa bir müdaxilə eləyənə ehtiyac yoxdur. Yəni Allah ehtiyac yoxdur. Bir dənə nazimə, yəni nəzim verənə ehtiyac yoxdur. Böyle bir dənə partlayış kifayət edər ki, bu dünya bu hala gəlsin. Arz edeyim ki, bizim dinimiz belə bir din deyil ki, həmişə səy eləsin ki, belə nəzəriyyələri batil eləsin. Xeyr, bunu rədd eləməyə ehtiyacı yoxdur bizim dinimizin. Əksinə olaraq bəzi alimlər deyirlər ki, Quran-ı Kerim də bu Big Bang nəzəriyyəsini qəbul etmişdir. Çünki Ənbiya surəsinin 30-cu ayəsində Allah Teala buyurur ki, Ələm yərəlləzinə kəfəru ənəs səmavati vəl-ərz kanətə rətqa. Məgər bu ateistlər, bu kafirlər görmürlər, göylər və yerlər hamısı bir-birinə bağlı idi, bitişik idi. Fətəqnahuma, biz onları bir-birlərindən ayırdıq. O Big Bang nəzəriyyəsinin tərəfdarları deyirlər ki, partlayış olub, haman məsələdir. Fətəqnahuma, fərq buradadır ki, ayə buyurur, fətəqnahuma, biz onları ayırdıq, amma onlar deyirlər ki, fiziki cərəyanlar nəticəsində deməli bu partlayış baş verir. Və olsun, bunun dinə heç bir ziddiyyəti yoxdur. Ümumiyyətlə Allah Təbarə və Teala bütün nemətləri ki bizə bəxş edib, deyir ki, onu mən sizə verirəm. Amma Allah Təbarə və Teala ki buyurur, o ruzini verəm məndən, bunun mənası bu deyir ki, fizik qanunları, təbii qanunların hamısını rədd edir, deyir ki, mən verirəm. Xeyr, Allah Teala verir, amma təbii cərəyanlarla, təbii amillərlə. Bunların heç bir qəbahati yoxdur. Və Big Bang nəzəriyyəsi də olsun. Bunda deməli sonu gedib Allah Təbarə və Teala'ya çıxır. Çünki mümkün deyil ki, biz təbii illətlərin silsiləvari olmasını qeyri-məhdud şəkildə qəbul edək. Deyək ki, bu təbii amillər hamısı bir-birlərinə təsir qoyur və bu təbii amillər də sonsuzdur. Yəni ki, bunların sonu yoxdur. Xeyr, belə olsa əgər, əlbəttə Quran-ı Kerim onu rədd edir. Əlbəttə ağıl da bunu rədd edir. Məsəl üçün, sadə dillə desək, mən getmişəm bir dükana çörək almağa, görəm məndən qabaq 5 nəfər var növbədə. Gərək onlar çörəyi alıb geçsinlər, ondan sonra növbə çalsın mənə. Amma məndən qabaq 30 nəfər olsa növbədə, mən gərək bir də çox qalın. İndi mən bir dəfə getmişəm çörək almağa, görəm ki, məndən qabaq o çörək səfində qalan, növbəsində qalan insanların sayı sonsuzdur. Əgər sonsuz olsa, növbə gəlib mənə çatar, mən çörək ala bilərəm heç vaxt. Çünki sonsuzluq qutarmır ki. Ona xatir səbəblər həmişə həyatda məhdud olmalıdır ki, nəticə hasil olsun. Və Allah Təbarə və Teala elə bir varlıqdır ki, onun səbəbi yoxdur və bütün səbəblər də ona müntəhi olmalıdır. O da əbədi və əzəlidir. Və bunu ağıl qəbul edir. Ateist də məcburdur bunu qəbul eləsin. Və illa başqa yolu yoxdur. Amma çox təəssüflər olsun ki, bu ateistlər deyirlər, xeyr, biz nəyi gözdən görürük, hansı səbəbi, amili görürük, gözdən biz onu qəbul edirik. Ağlın hökmünü bunlar qəbul etmirlər. Və Mövlana Məsnevidə deyir ki, هست بازیهای آن شیر علم مخبری از باده‌های مکتتم گر نبوده جنبش آن بادها şiir مرده کی به جنبید در hava. Der ki bayrağın üzerinde o şirin şəkli ki var, o ki orada hərəkət edir, o bizə xəbər verir ki havada külək var. Sən küləyi görə bilmirsən. Amma o bayrağın üzerinde o şirin şəkli ki hərəkət edir, ya ümumiyyətlə o bayraq ki hərəkət edir, ondan dərk edirsən ki, havada külək var. Hükmən deyir ki, sən küləyi görəsən. Sənin şuurun var, ağlın var. Buyurur ki, گر نبوده جنبش آن بادها شیر مرده کی به جنبید در hava. Əgər o külək olmasaydı, o ölü şir orada hərəkət edərdi, xeyr. Deməli, aləm-i təbiətdə ölüdür əgər o külək olmasa. La huvlə və la quvvətən illa və billah. Amma çox təəssüflər olsun ki, bəzi ateistlər belə şeyləri fəhm eləmir.